Dəyərli izləyicilər, videomuzun ikinci hissəsi. Hər birinizi bir daha salamlayırıq Bərdə Maşın Bazarından. Sizlər də maşın almaq, satmaq istəyirsinizsə, buyurub gələ bilərsiniz. Qardaş, xeyirli olsun. Çox sağ ol. 09. Buyurun, məlumat verin. Bilək necə maşındır? İndi 91-dir. Kraskadan təzə çıxıb, 4 dənə təzə təkər, Euro salondur. Aparatura sistemi olub, aparaturasını sökmüşük, satmışıq. Belə ideal maşındır, heç bir problemi yoxdur. 91-in maşını sizdə nə vaxtdan? Məndə uzun müddətdir, bir 2 ay olar. İndi alın maşını yavaş-yavaş söküb satırmışsan ha deyəsən. Yox, sökmürəm belə. Prosta Demirsən onu da- aparatura getdi. Hə, aparatura heç, aparatura. 3-4 ay qalsa maşının elə quru qəfəsi Yavaş-yavaş qalacaq. hədə sökə-sökə gedirik. Sökülməsin deyəni satırıq. Hə, motor necə? Motoru sökməmisən Samara ki? motordur, əla vəziyyətdədir. Yağ azaltması, səsi, Yox, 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 söhbət yox. motoru yaxşı. Yaxşı vəziyyətdədir. Korobkası necə? 5. Atma, Atma, yox. səs. Yox. Peredokda vəziyyət necədir? Periodok əla vəziyyətdədir. 170 sürmüşəm mən bunu. Daş kəsəkli yolda səs eləmir Yox, ki. yox, yox, yox. Ekran necədir? Ekranda, zavod ekranda amma iş gedibdir. İş Problem yaratmır ha? gedib. Yox, yox, rolun əsmə yoxdur. Təkərlər yaxşı. Təzədir, 4 salafandan Dördü açıq eynidir. qoymuşam. Bəli, bəli, bəli. Ha, qəşəng. Maşın altı necədir? Altını çürük yox. Bax, üstünə ətərdə alt elə. Dəyişilmiş olar altı, yoxsa? Yox, polu dəyişilibdir da, yığılıbdır, hə. Ha. Çünki o vaxtdan bura inanmadım qala. yığılıb pol. Qapı, krel, kapot hansılar dəyişilib? Valla qabaq kilolar özünküdür. Qabaq kilo özünküdür. Deyəsən bir dənə arxa dəyişdi bu tərəf. Qapıların üzü mü yoxsa? Nə? Krel mi, qapı üzü mü? Qapının üzü. Kosmetik işləri var. Yox, yox, ideal. Maşınımızın şüşələri necə? Qırıqlı çatı. Yox, yox, yox. Şüşələr yaxşı. Şitin üstündə çatlar var. Bir dənə çat var üstündə, o da boş şeydir. İkisini görürəm, 3 Hə, dənə. boş Hətta balaca şeydir. ilə bir yerdə 3-dür. Yan aynalar əllə mi qalxır, düymə ilə mi? Yox, şeydir. Əllə. Əllə. Hə. Oturacaqlar da yaxşı. Oturacaqlar əla vəziyyətdədir. Maşınımızın qiyməti Sonun deyim yoxsa yalandan elə şişirdim. başlanğıcın deyən sonda biz deyək görək. 3800. Neçə? 3800. 3800-ə qardaş deyir. Bütöv 3 verəkmi buna? 3-ə Yox. verək. Nə qədər endirim eləyək? 3600. 3000, 3-5-ə də verməyək. Real alıcı olsa verərəm. Hansı rayondasınız? Mingəçevir şəhər. Əlaqə nömrəsini xatırladın. 050 641 85 65. Allah xeyir versin. Sağ olun. Siz də sağ olun. Dəyərli izləyicilər, bu gözəl oğlan həm mənim kanalımın izləyicisidir, həm də gətiribdi maşınlarını satmağa. Buyur, maşınımız haqqında məlumat ver. 2005 karbüratordur. 4 yarıma deyirik. Real alıcı olsa aşağı olacaq. Nə Motorunda, vaxtdan sizdə? korobkasında heç bir səs yoxdur, atma yoxdur. Motor təzə yığılıbdır. Cüzi diferində səs var. Nə vaxtdan sizinkidir bu maşın? Təzəlikcə almışıq. Sözün açığı evdəkilər razı olmalı ki 06 alaq. Hə, yəni alverin eləmirsiniz. Yox, yox, alverin şəxsi maşındır. Özünüzə aldığınız Bəli, bəli. maşındır. Sənədi nədir? Etibarnamədir, Təzə motorunuzdur mu? Etibarnamə ilə Bəli, alınıbdır. Etibarnamə ilə. Vaxtdan varmı etibarnamənin? Hə, bir aydır almışıq. Texniki baxışı, sığortası Hamısı, hamısı var idi. qaydasındadır. Xərclər nə oldu? Nə düzəltdirdiniz? Periodok sistemini yığdırdıq, nakladkalarını dəyişdik, şaravoyla əl gəzdirmişik. Motorunu heç yığdırmadınız mı? Motor yığılmışdılar. Yığılmışdı alanda, siz hə. alanda. Nədir motor bunda? 06 motorudur. Ya hazırda yağ azaltmadır, Heç zad səsdir. yoxdur. Yoxdur Hamısı, heç. heç nə. Yaxşıdır motor. Korobka deyirsiniz yaxşıdır. Korobka da yaxşı, diferində cüzi səs var. Korobka 5 idi. Hə, 5. Səs həmişə olurmu yoxsa 60-dan sonra olur. dəyişilməlidir? Dəyişilməlidir. Altı necədir polu? Polu çiçək kimidir. Çürük, pas. Heç zad yox. Olanlar yəqin çıxmış olar. Olanlar da çıxıbdır. Danqrat yerlər necədir? Hamısı salamat. Baxalım. Peredokda səs-küy var. Heç zad, hamısı noldan yığılıb. Peredok yaxşı. Təkərlər də yaxşıdır. Təkərlər də salamatdır, belə almış. Dəyişilən qapı, krel, kapot, Krellər dəyişdi. ön krellər. Hə, ön krellər dəyişdi. Hamısı sizdən əvvəl olub. Hə, bizdən əvvəl olub. Bizdə heç zad olmur. Hə. Kosmetik işləri var. Hazırda. Kosmetik işlər hal-hazırda içində salonunda belə solun polu. Yox, çöldə kraskalarını Çöldən heç bir ehtiyac deyil. Kraska lazım deyil. Şüşələr necə? Qırıq çat, Heç zad yox. çırtdaq var ön alın şüşəsində. Ön alında balacadır. Yanlar əllə qalxır. Yandan yəqin bəri ki. əlləndi. Pul sistemi. Şitin üstünə çıxol. Burada altında çıqqılı, zədələr var. çıqqını Hə. xətti var. Bunda qoymuşuq telefon zad qoymağa. Oturacaqlar yaxşı deyirsiniz. Yaxşıdır amma Sızılma rahatdır. yoxdur ki, cırıq. Yox, heç zad yoxdur. Amma belə Tərəf rahatdır. deyə biləm. var hə? Oturulan hissədə biraz. Cüzidir. Hə, maşınımız belə də göz qabağındadır. Qiyməti neçədir? 4,5-a deyirik. 4500-ə deyirsiniz. Hə, real alıcı olsa aşağı olacaq. 4000, 4 Dördə 400-ə vermək verərik. 4100 manat. Verərik. Hansı rayon? Bərdə rayon. Əlaqə nömrəsi. 050 317 57 44. Uğurlar arzu eləyirəm. Allah köməyiniz olsun. Siz də sağ olun. Qardaş, xoş gördük sizi Bərdə gördük. maşın bazarında. Çox sağ ol. 07 maşınınızı satmaq istəyirsiniz. Bəli, bəli. Niyə satırıq bunu? Bir səbəbini soruşaqmı? İşlərim var, ona görə satıram maşını. Yaxşı işlər görəcəyik inşallah. Bəli, bəli, ev tikirəm. Tək xeyir işlərə qismət Çox sağ ol. olsun. Maşın ili 2010, 2010-un 07-si. bəli, benzin tap, Nə vaxtdan Yengibdir. sizdədir? 3 ildir. Sənədi nədir? Aformutdurmu, etibarnamədirmi? Yo, General özümüz adımızdadır. Generalın etibarnamə ilə Bəli, bəli. işlədirsiniz. Bəli. Yəni hər il təzələyirsiniz yoxsa Yo, bu yo. nə olur? Ha, Keçsin özü şeydir də, yönlənilir. Uşaqlar yönlənirik. yönəldirik. Zəng eləyirsiniz sahibinə, təzədən Bəli. sizə etibarnamə Etibar verir. verir. İndi sonuncunun nə qədər qalıb vaxtı? Yəni bir il verib, bir il verib. Bir illikdir. Bəli, bəli. Yəni alan adam bir illərini verəcək qulağın dibinə. Hə, verəcək. Texniki baxış sığorta. Hamısı keçib, hamısı təzə keçmişəm hamısını. Hə, lap yaxşı. Xərcləriniz nə olub dalandan sonra? Alına və akümülətor dəyişmişəm, radiator dəyişmişəm, papresi dəyişmişəm, şeylər, təkərlər dəyişmişəm, rezinləri dəyişmişəm, yağ altı rezinləri. Bir də pribor dəyişmişəm, Ay maşallah. səndən. Nə qədər görsəydin, gözəlləşdirirdin bunları, Bəli, eləmi? bəli. Motoru yığdırmadı. Yo, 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 heç bir şey almamışam motoruna. 06 motordur mu? Bəli, bəli. Yağ azaltması, Heç səsi, bir şey, heç bir şey. motoru yaxşı. Korobkası, Əla, 5 korusdur. atma səs. Heç bir şey. Diferdə Diferdə heç bir şey. səs yoxdur orada da. Altında çürük pas var. Heç bir şey. Təmiz təmizdir. Təmizdir. Danqrat yerləri necə? Təp-təmiz çiçəkdir. Peridokda səs varmı? Yox, heç bir şey. Peridokda yaxşı. Təkərlər necə? Təzə təzə gəlir. Təkərlər də normaldır. Qapıdır, kreldir, kapotdur. Dəyişilmir. Heç biri. Gəlir. Kraska vurulub amma. Kraska vurulub amma. Kosmetik şey yoxdur ki hazırda. Yox, elə bir yüngül var o da. İşlər var, elə bir yüngül var. Belə şey. Tutaqlar var. Hə, hə. Maşınımızın aynaları təmizdirmi? Qırıq çat yoxdur ki. Yox, yox, heç bir təp-təmizdir. Ön alın şüşəsini deyirsən dəyişdirmişik. Sənəti, qanun sənəti də var. Kamyondur. Hə, yəni ki, bu icazə verilməlidir bunu işlətmək üçün. Hə, icazəsi sənət almışam ona. görə. İcazəsi var. Şitin üstü də örtülüdür, çat var. Yox, Yoxsa yox, örtük şey yapmışım, gəzir üçün yığmışım onu. yan aynalar necədir? Düymə iləndirmi, əlləndimi? Yox, yox, yenədir. Əllə işləyirlər. Oturacaqlarda süzülmələr var. O cırıq mırıq var, o da üzlük dəyişilməlidir. Yəqin ki, alanı dəyişər də, yəqin ki. Aha, yəqin alan adam dəyişər. Maşınımız haqqında da ki, əlavə kimin nə sualı olsa sizinlə əlaqə saxlaya bilərmi? Bəli, bəli. Əlaqə nömrəsini deyin. 051 699 14 31. Maşınımızın qiyməti 75 demişəm də, sonu 7000 də. 7-dən aşağı düşməyək. Olar verir yenərik. 6500 sat belə. 6500-ə də vermək olar. Bəli, bəli. Lap gözün. Nə qəşəng oğlansan, xeyli ötə düşdük. 1000 manat keçdik deməli burdan bura. Bəli, bəli. Hara gəlsinlər? Cəbrayıla, şəhər, Cəbrayıl şəhərinə. Cəbrayıl rayon harda yerləşir o? Təzə alınan yerə. Ora portal alsınlar, gəlsinlər Cəbrayılın özünə. Bəli, bəli. Hə, nə gözəl. Həm də ziyarət eləyərlər. Hə, problem gələr bilər. Uğurlar arzu eləyirəm Çox sağ ol. qardaşım. Siz Minnətdarım. də sağ olun. Sağ olun. Sağ olun. Qardaş, xeyirli olsun. Çox sağ olun. Sizdə də Mercedes C-Class. Bəli. Eləmi? Bəli. Hə, buyurun, məlumat verin, bilək necə maşındır maşınız. 1.8 motordur. İli 99-dur. Korobka difer yerində. 6 ildir məndədir. Avtomat korobkadır. İdeal vəziyyətindədir də. 6 ildir maşın sizin Bəli. maşındır. Sənədi aformt olar yəqin ki. Bəli, Maşının sənədləri qaydasındadır? bəli. Texniki baxış sığorta Hamısı. var. Hə, lap yaxşı. Alan adama da bir illik etibarnamə. Bəli. 6 il içərisində xərcləriniz nə olub? Nə düzəltdirmisiniz? Heç cür. Bir dənə çöldən çölə kraska olunub. Bir dənə izbor kraskaya gedib vəssalam. Motoruna heç baxdırmadınız. Yox. Nə qədər sürüldüyü bilinir maşınınızın? Ki, yox, praqit yaddan çıxıb. Eləmə. Motorda yağ azaltmadır, Heç səsdir, cür. Diferdir, ulamır, padlıçnoydur, kardandır. Heç birində problem yoxdur. motor yaxşı, korobkada, Heç cür vurmaya da yoxdur. diferdə deyirsiniz səs yox. Səs yoxdur, bəli. Altında zədə yoxdur. Altında xeyir, zədə yoxdur. Pol yaxşı. Peredokda vəziyyət. Perodok ideal vəziyyətində. Daş kəsəkli yolda səs eləmir ki. Heç bir şey. Maşınımızın təkərləri necə? Palçıqlıdır, dəqiq görə Palçıqlı bilmirəm. deyini ona görə Zəifləyib, xeyir. yaxşıdır. Hərəkət. İdeal vəziyyətdə, bəli. Dəyişilən qapı, Dəyişilən- krel, kapot, Heç bir şey. Bir dənə sol güzgüm dəyişilib vəssalam. Bir də sol krelim. sol sol- krelin özü də Bəli. dəyişilib. Vurğu oldu mu? Vurdular Xeyr, mı? vurulmadı. Darvazaya dəymişdi. Hə, Zədə olubdu, siz də Bəli. dəyişdiniz. Kraskanı vurdurmusunuz deyirsiniz. Bəli. İndi hazırda da elə bilim hansı hissəsi? Bu ferdə zədə var, hə? Zədə heç birində zədə. Hə, Yox, bu elə belə aşağıda. soldadır, o da elə belə cüzbidir. Aha. Şüşələr necə? Qırıq çatı yoxdur şüşələrdə. Heç bir şeyində. Şüşələr yaxşı. Əllə mi qalxır, düymə ilə mi qalxır? Yox, podyomnikdir. Dördündə də. Bəli. Şit necədir? Qırıq çatı yoxdur şitin Heç bir üstündə. şey. Şiti təmiz. Oturacaqlarda süzülmə, cırıq. Süzülmə yoxdur, yığılıb hamısı. İdeal Oturacaqlar da vəziyyətində yaxşı. yığılıb. İçinə 1500 manat pul qoymuşam. Aha. Stoykasından tutmuş hamısına kimi. 2 dənə sultel gördüm. 2 dənə süliterdir, 8 kolonkadır. 650, 750, 550, 500. Aynen. Maqnitofon 1250, Pioneer. Toyan musiqiçi lazım deyil də, yola vermək olar bunu. Hə, əla. Bir dənə basovka qalıb, o da inşallah satsuq heç satmasıq atacam orada. İnşallah, inşallah. Devam maşınımızda kondisioner soruşmuruq. Kondisioner demədik. Hamısı var, işləyir. Yaxşıdırlar mı? Bəli. Qəşəng. Maşınımızın qiymətini deyin. 12 yarım. 12500. 12500 son qiyməti 12000. 12-dən aşağı düşməyək. 12000 12500 deyirəm, son qiyməti 500 çıxaram 12000. Deyirəm bəlkə biraz da düşək. 11800. Ondan mən 14 yarıma özümə gəlib. İndi siz baha almısınız da bizim günahımız deyil ki. Bilirəm o heç. Əlbəttə ki, indi pul verən vətəndaşdır, mən də Biz satıram. təklif özüm. eləyirik də, bizim Bəli. işimiz də təklifdir. Başa düşürəm. Əlaqə nömrəsi. 050 655 58 68. Hansı rayondasınız? İmişli rayonu, Qadir İsmayılzadə küçəsi, Fərdi aptekin yanı, Farizin mağazinin yanı. Aha, siz şəhərin özündəsiniz. Bəli. Hə, lap yaxşı, lap yaxşı. Uğurlar arzu eləyirəm Çox sağ olun. qardaş. Buradan da İmişli uşaqlarına salam deyirəm. Mən də salam göndərirəm. Çox sağ olun. Allah İnşallah razı bu gün satıb gedərsiniz. olsun. İnşallah. Çox sağ olun. var Sağ olun, sağ olun. Dəyərli izləyicilər, bazarın axırıdır. Alan alıb, satan satıb, satmayanlar da burada olanlar da var, baxın gedənlər də var. Siz də maşın almaq, satmaq istəyirsinizsə, buyurub gələ bilərsiniz. Baxın, bu cür maşınlar var. Bu cür maşınlardır.